Salam hörmətli izləyicilər, hər vaxtınız xeyir olsun. Biləcəri qəsəbəsində Dəmiryol Poliklinikasına yaxın 202-92 nömrəli marşrutlara yaxın 2 mərtəbə 4 otaqdan ibarət həyət evi çıxıb satışa. Evin fasadı, hasarlar kabançıq daşlarına üzlənib. Ehtiyat süsəni qoyulub. Bura dəhlizidir. Sağda mətbəxdir. Qonaq otağıdır. Sanitar qovşağına baxaq. Dəhliz, sanitar qovşaq, mətbəx istipoldu. Pilləkənin altında qladovka da var burada. İkinci mərtəbədə 3 yataq otağı var. İkinci mərtəbənin dəhlizidir. Balkona çıxışı var burada. İkinci mərtəbənin sanitar qovşağı. Bura bir yataq otağı. Bura ikinci yataq otağı. Bura isə üçüncü yataq otağıdır. Bu otaqda ev sahibinin şəxsi əşyaları var. Ona görə qapı bağlıdır. Maraqlanmaq istəyənlər videonun aşağı hissəsində qeyd olunan nömrə ilə əlaqə saxlasın. Əgər sizin də satışla əmlakınız varsa, bizə müraciət edin. Qısa zamanda satışına kömək edək. Kanalımıza abunə olmağı unutmayın. Sağ olun, o qədər.